Əsgər məktubu Elvin Ramizoğlunun şeiri. Aramızda səngər qədər uzaqlıq, ölüm qədər soyuqluq var, bilirsən. Atılmayan güllə özü bir həyat, bomba oyan oyuqluq var, bilirsən. Cəbhədə mən, arxada sən durmusan. Düşmənim mən, uğuru sən görürsən. Azadlığın şəhidiyəm, bağışda. Mən şəhidi, ürəyinə hörürsən. Əsir düşsəm, sirrinizi vermərəm. Qumbaranı ürəyimə sıxaram. Güllə boyda, qəlpə qədər qormuram. Düşmənimin gözünə dik baxaram. Raketlərin qabağını kəsərəm. Elimizə, obamıza düşməsin. Nifrətim var məğlubiyyət sözünə. O da gəlib dilimizə düşməsin. İnanmazdım. Sağ qalmışam, gəlirəm. Sevgi adlı döyüşdə də qalibəm. Vətən bütöv, sən də mənim. Ağlama, qoy yaşasın, qoy yaşasın qələbə. Vətən bütöv, sən də mənim. Ağlama, qoy yaşasın. Qoy yaşasın qələbə.